komandaların meydana çıkmasına çok az kalıp ve budur görürük hakimler brigadası ve futbolcular artık meydana dahil olurlar hörmətli tamaşaçılar. Kəpəzin heyətində Şəhriyar, Şəhriyar Əliyevdir, önəmli bir oyunçudur. Və artıq heyətlərlə tanış olaq, başlayaq meydan sahibi Azal komandasında. Qapıda 23 nömrəli oyunçu Aqil Məmmədovdur, 3 Tural Hümbətov, 5 Kamil Hüseynov, 18 Ruslan Əmircanov, 24 Emin Cəfərquliyev, 14 İlqar Ələkbərov, 7 Kamal Mirzəyev, 10 Nuqzar Kvirke, 77 Adan Koronado, 11 Ruslan Nəsirli və 21 nömrəli oyunçu David Canəliyevdir, komandanın baş məşqçisi Tərlan Əhmədovdu. Hakimlər briqadası görüşün baş hakimi Orxan Məmmədov. Ona kömək edirlər Azər Əskərov, Knez Əmir Aslanov, 4-cü hakim Vagif Musayev, əlavə köməkçi hakimlər Əliyar Ağayev və Rav Cabbarov, AFA nümayəndəsi Arif Fərəcov, hakim inspektor isə Şahik Həmidov. Dörmət tamaşaçılar, buyur Abdurrahman Kəpəz komandasını yerini təqdim edin. Kəpəzin heyətində Tada Simaitis 88 nömrəli formayla qapını qoruyur. 18 Tural Axundov, 15 Azad Kərimov, 36 Renan da Silva, 13 Şəhriyar Rəhimov, 5 Kərim Diliyev, 6 Ceyhun Cavadov, 77 Sergio Carneiro, 10 Dario Federico, 19 Orxan Əliyev və 90 hücumun sivri ucunda Julian Eba. Görək Şahin Diniyevin yetirmələri bugün Azala qarşı necə təsir bağışlayacaqlar. Artıq maçın başlamasına çox az qalıb. Bol buraxmaqla bir növ qələbəni əldən verdi. Fərdi yenə əhvar oyuya var komandaların düşərgəsində. Beləliklə startı səslənir və topu meydanın mərkəzindən oyuna ev sahibi Azal futbolçuları daxil etdilər. Hörmətli tamaşaçılar, onlar ağ geyimdə, Kəpəz futbolçuları isə sarı geyimdə mübarizə aparırlar. Kəpəz ilk qələbəsini qazanmış olacaq bu arenada Azala qarşı. Bunu da xüsusilə vurğulayaq. Görək bu qələbə sevincini yaşaya biləcəklərmi? İndi 7 nömrəli formanın sahibi Azalın heyətində Kamal Mirzəyev qolla üz-üzə qaldı. Baxın, bir daha izləyək, fikir verin. Top qapçını keçmişdi və burada Tural Axundov özünü son məqamda yetirdi Kəpəzin müdafiəçisi və fikir verin. Yəni burada mübahisə doğuracaq bir məqam yoxdur. Top heç xəttin üstünə çatmamışdı, xəttin üzərində, xəttə çatmamış. Çox kritik bir məqamda Tural Axundov təhlükəni sovuşdurdu və beləcə qola imkan vermədi. İstiqamətdən növbəti küncdən zərbə Carneiro topun gerisindədir. Ötürməni eləyəcək. Bu dəfə fərqli bir ötürmə və Ebahın zərbəsi top qapının qapıdan aralı keçir. Julian Ebahın ifasında izləyirik. Ebah Kəpəzin 6 qolundan ikisinin müəllifidir və bir növ komandanın belə deyək, ən məhsullar oyuncusu. Out yerinə yetirir Azal komandası. Cərmi və yanaçasına top göndərildi. Təhlükəni sovuşdura biləcəkmi Kəpəz futbolçuları? Qapıya zərbə indirilir, qeyri dəqiqdir, top qapıdan aralı keçir. İlqar Ələkbərov idi zərbəni indirən futbolçu. Geridə qalan dəqiqələrə nəzər yetirmişik. Renan da Silva topun gerisindədir, zərbə vuracaq. Qapıcı diqqətli olmalıdır, Aqil Məmmədov. Aqil Məmmədov zərbəndirilməsini şərtləndirən amilidir və Renan da Silvanın zərbəsi də təhlükəliydi, amma Aqil Məmmədov yaxşı oynadı. Əmircanov altı yerinə yetirəcək, topu kim ötürəcəyinə baxır. Adan Coronado, Meksikalı topla çox yaxşı irəliyir, ancaq son anda Kəpəzin futbolçuları araya girirlər. Hücum isə davam edir. Nuqzar Kvirtiya zərbə mövqeyinə çıxıb. Nuqzar vuracaq mı, vurmadı. Coronado'nun zərbəsi isə Azad Kərimovdan qayıdır. Qapıya zərbə indirilir və top düz Kəpəzin müdafiəçisinin üzünə dəyir. Buradan daha aydın görünəcək. Çiyin və üz. Bunu qeyd edəyək. Bəzən statistikaya aldananlar da olur. Bəli, indi ək hücum var Kəpəzdən. Sergion ötürməsi, amma bu ötürməni Ruslan Nəsirli top ələ keçirirlər Kəpəz futbolçuları. Orxan Əliyev uzaqdan zərbə, amma o zərbə 7 metr 32 santimetrəlik qapını görmür. Yox idi, Kvirtiya topladı. Tez-tez bölgü cinahan dəyişir Kvirtiyada. Yax sağ, yax da sol cinahda oynayır. Və indi Emin Cəfər Quliyev. Cərmə meydançasına ötürmə edildi. Havayla gələn top Tadas Simaitis yüksəlir. Və Kamal Mirzəyev, İlqar Ələkbərovun zərbəsi Tadas Simaitis. Simaitis son anda yaxşı çıxarır. Bu isə bir qədər əvvəlki episodun təkrarıdır. Bir daha fikir verək. Bax, budur. Bu zərbədən sonra Simaitis yaxşı oynadı. Zərbəni endirən isə İlqar Ələkbərov idi. Zərbəsi olmuşdu Aqil Məmmədov. Qarşına almış bu zərbəni, amma bu dəfə nəzər olacaq. Kərim Diniyevə zərbəsi top canlı sədə dəyərə geri qayıdır. Hücum davam edəcək. Qapıya növbəti zərbə indirilir və Aqil Məmmədov topu qapının üzərindən aşırır. Küncdən zərbə. Sidi.
ve xüsusən nəzərə alaq top yaşlı, yəni sürüşkən ola bilər və bu mənada Aqil Məmmədov bax bu burada topu qapının üzərindən aşırmaq məcburiyyətinə qaldı. Kün zərbəsini indi kəpəz yerinə yetirəcək. Təbii ki, istənilən oyunda Federico, yəni tək Federico yox, bir digərində zədələrlə. Kərim Diniyevin uzaqdan zərbəsi qeyri dəqiqdir, top çərçivəyə getmədi. Kərim Diniyev irəlidə top gözləyən yalnız Orxan Əliyev və İndi isə Eba kaçır. Dario Federico topa yələndi. Dario Federico Tural Hümbətovun önündən topu ötürür və topu Asperglə yanından keçir. Bəlkə də geridə qalan vaxt ərzində ən real gol imkanı idi. Topu sadəcə dəqiq zərbə ilə çərçivəyə göndərmək lazım idi, alınmadı. Kamal Mirzəyev. Kvirtiya qarşısında Rəhimov var. Rəhimovu keçməyə çalışacaq Kvirtiya. Qapıya zərbə və top qapıdan aralı keçir. Dən azal top ələ keçirib Nuxar Kvirtiya. Ötürmə gəlir, cərimə meydan çatsa, başla zərbə və top qapıda aralı keçir Ruslan Nəsil, amma eyni zamanda oyundan kənar vəziyyətdə var idi. Qeydə alınmayacaqdı, oyundan kənar vəziyyət. Bəli, artıq təkrarı da ekranlara gəldi epizodun. Başladı Kərim Diniyev. Diniyevin ötürməsi, Julian Eba zərbə mövqeyinə çıxa biləcəkmi? Tralın Bətov az qala topu öz qapısına göndərəcəkdi, ancaq bəxt. Əslində, düşüncəsi, yəni belə deyək, düşüncəsi top meydandan çıxarmaq idi. Uzaqlaşdırdı. Dario Federico sadə bir vəziyyətdə topu meydandan çıxarır. Topu ondan almağı bacardı. Tural Axundov, Dario Federico, yenidən Tural Axundov. Federico özü irəliyir. Federico Ebaqla oynadı. Ebaq topu qapı qarşısından göndərir. Bu zərbə idi və Aqil Məmmədov. Üzür, böyük ehtimalla top çərçiviyə getmirdi, amma Aqil Məmmədov hər halda topa müdaxilə etdi. Serginho. Orxan Əliyevdən Serginho'ya, Serginho cərbə meydançasına daxil oldu, vurdu, top qapı tirindən mi, dirəyindən mi desəm? Haq fikir verin burada, Serginho nə etdi? Serginho və belə deyək, top tiri, qapı dirəyi, çatı. Bəli, ikisi... Fikir verin, fikir verin, bəli, qapı dirəyinə deyək. Qapı dirəyinə deyək, bəli. Bu gün də ani bir əvəz etmə reallığı ortaya çıxdı. İndi isə təhlükəli alınacaq Dario Federico. Dario Federico cərimə meydançasına girdi. Federico vurdu. Aqil Məmmədov qaytardı ama Eba. Eba gol vurur Dario Federico. Və bir nəfər azlıqda oynayan hələ ki əvəzləmə edilməmişdi. Və beləcə Azal çox mübarizə apardı ama 83-cü dəqiqə tamamına az qalmış. Ebah nəhayət ki, kəpəz azarkeşlərinin sevincinə səbəb ola biləcək qolu vurdu. İlk qolu, ilk zərbəni Federico vurmuşdu. İki dəfə fərqlənmişdi. Hansı oyunlarda qol vurmuşdu? Bir kəpəz zirə görüşündə 8-ci dəqiqədə fərqlənmişdi. Bir qolu həmin görüşdə vurmuşdu. Birini isə Interlə görüşdə 73-cü dəqiqədə. Və bu da Ebahın mövzusunda 3-cü qolu budur. Episodun təkrarını bir daha izləyirik. Julian Ebah kəpəzin qapısı heyətində. Fərqlənir və Azalı mərkəzə dəvət edir. Oynayacaq bugün Neftçiyə qarşı. İndi cərimə zərbəsi yerinə yetirildi. Qapı önünə ötürmə. Uzaqlaşdıran Kərim Diniyev. Daha doğrusu Azad Kərimov. Bir hücum şansı var. İndi görək. Sürətlə irəliyir Federico. Federico əzələsini dartdı. Yenə əzələsi dartıldı Federico'nun. Federico 90 a üstə gəl 4-cü dəqiqədə Azal arenada yerdə qalır. Bəli, bu arada Orxan Məmmədov da maçın bitdiyini bildirdi. Oyun başa çatır, kəpəzin bir sıra hesablı qələbəsi qeydə alınır, hörmətli tamaşaçılar.